Outspokers. The city of oil and millions, this is how it used to be called in the beginning of the 20th century. Akoya has attracted financial, intellectual and creative resources of the whole country. It seems that only Ashik art, the professional art of Azerbaijan hinterland, has remained outside of the orbit of its gravity until the 90s of the last century. What is saz? The history of this instrument goes back to the end of 15th, beginning of 16th century. At the time of Dede Korkut, the ancient version of saz has been used. Starting from 16th century, the history of our great aşık starts. Miskin Abdal Kurbani, Tufarganlı Abbas. His dastan Abbas and Gülges is called the Shah of all dastans. Nowadays. Hörmətli və çox dəyərli qonaqlar, xanımlar, cənablar. Rəşid bəy bütün adını daşıyan bu möhtəşəm sarayda, əzəmətli sarayda sizi görmək bizim üçün həmişə şərəflidir. Bugün Niyazi adına 22 nömrəli uşaq musiqi məktəbi və onun saz sinifi Aşıq sənəti layiqli əllərdədir adlı bir proqramla sizin qarşınızda çıxış edəcəkdir. Bu proqramın ərsəyə gəlməsində bizə belə bir əsas oldu ki, Aşıq sənəti bu yaxınlarda UNESCO-nın qeyri-maddi mədəni irs siyasına salınmışdır. Noruz bayramı ilə birlikdə. Bilirsiniz ki, yəqin il yarım, təxminən 2 il bundan əvvəl ulu muğamlarımız həmin siyahıya salınmışdı. Bu il isə belə bir xoş qəbər gəldi ki, aşıq musibisi, saz sənəti, söz sənəti və Noruz bayramı da həmin siyahıya salınmışdır. Əlbət ki, Respublikamız üçün çətin vaxt müddətində, yəni bilirsiniz ki, torpaqlarımızın 20% işğal altındadır. 1 milyon qaçqınlarımız, köçkünlərimiz vardır. İndi bizim mənfur qonşularımız, hətta bizim mədəni incilərimizə də əl atıblar, öz adına çıxartmaq istəyirlər. Çox böyük bir hadisədir. Mən deyərdim, tarixi hadisədir ki, Ulu Öndər Heydər Əliyev, Əliyevin adını daşıyan fondun prezidenti, hörmətli Mehriban xanım, UNESCO-nın, İSESCO-nın xoşbərəmli səfiri, Milli Məclisin deputatı Mehriban xanım Əliyevanın bilavasitə rəhbərliyi təşəbbüsü ilə bax bu ərsəyə çatdı, bu işlər tarixi bir hadisəyə çevrildi. Mən çox fərəh hissi keçirirəm, qürur hissi keçirirəm ki, belə böyük, əzəmətli işin gəlib ortaya çıxmasında müəyyən qədər də olsa bizim məktəbimizin də fəaliyyəti vardır. Bax, bu dəqiqə siz 10 dəqiqəlik kadrlara baxdınız. O kadrlarda müxtəlif görüntülərdən əlavə bizim məktəbin içərisi də görsənirdi, bizim zalımız da görsənirdi və o görüntüdə olan uşaqlar da hamısı bizim şagirdlərimizdir. Mən fəxr edirəm ki, 10 il bundan əvvəl Neymət müəllimlə birlikdə bizim başladığımız səs sinifi bu 10 il müddətində çox böyük işlər görmüşdür. Bugün sizin sizə göstərdiyimiz konsertdə nəinki bizim indiki uşaqlarımız, bir neçə il bundan qabaq əvvəl də məktəbimizi bitirən şagirdlər də iştirak edəcəklər. Neymət müəllim bu işin çox böyük həvəskarıdır, sevə-sevə öz sənətini uşaqlara öyrədir və mən çox şadam ki, bizim məktəbdə Neymət kimi müəllim işləyir. Neymət kimi müəllimlər çoxdur bizim məktəbdə, amma Neymət müəllim xüsusi bir vurğu ilə demək istəyirəm ki, öz sənətinə bağlı olan bir insandır. Bu yaxınlarda o hətta dissertasiya müdafiə edəcək və biz yəqin ki, onu da burada qeyd edəyərik. Mən uzun-uzadı danışmaq istəmirəm. İstəyirəm səhnəyə çağırım Neymət müəllimi, gəlsin və səhnəni verirəm onun ixtiyarına. Buyursun.
Dede Qorqud'dan, Yunis Emre'den, Hacı Bektaş'dan, Qaracaoğlan'dan, Aşık Veysel'den, Miskin Abdal'dan, Qurbani'den, Farganlı Abbas'dan, Xəstə Qasım'dan, Aşık Allahverdi'den, Aşık Alı'dan, Aşık Ələsgər'den, bizə miras qalan aşıq sənətini, saz sənətini bugün sizlərin huzurunda biz məsuliyyətimizi dərk edərək təqdim edəcəyik. Sizlərin adından onların ruhuna rəhmət, qəbirləri nurla dolsun deyirəm. Onların sazıyla, sözüyle sizləri salamlayıram, xoş geldiniz deyirəm. Kitab bizim, Quran bizim, ocaq bizim, pir bizim, kıfıl bizim, açar bizim, hikmət bizim, sir bizim. Harda olsaq əqidəmiz, məsləkimiz bir bizim, bizim olan, bizdən olan, bizlərə xoş gəlmisiniz. Mən çox danışmaq istəmirəm, istəyirəm ki, bugün sizlərə ilk dəfə olaraq Azərbaycanda təhsil alan uşaqlardan ibarət bir konsert proqramını təqdim eləyək. Sizlərə onu xatırlatmaq istəyirəm ki, burada yalnız və yalnız Nemət Qasımlının şagirdləri olacaq. Və onu da qeyd etmək istəyirəm ki, məktəbdə oxuyan və məktəbi bitirmiş uşaqlardan ibarət konsert proqramında iştirak edən uşaqlardan ibarət olacaq bugünkü konsertimiz. Və beləliklə konsertimizin musiqili məqamını açıq elan edirəm. Murat. Bildiyiniz kimi aşıq sənəti özünə məxsus qanunlardan ibarətdir. Məclis divani ilə açılır, müxəmməslə bağlanır. Lakin mən bu ənənəni sizlərə şifahi təqdim etdim. Anamın mənə orta sarter üstündə layla çalması hal-hazırda da qulağımdadır. Ona görə sizlər yəqin üzürlü sayarsınız. Mən orta sarter havasından başlamaq istəyirəm.
ben ya. İndiyse sen niye? Genç aşklar ansamblı devlet olmuş. Aman bu şey.
bizden sonra gelen nebeler gelmişik gitmişik ne bilecekler? Bizlerden yadigar kalmasa bir şey biz neler etmişik ne bilecekler? İndi ise sahneye genç aşklar arasında birinci yerin galibi Nübar Etibar kızı devlet oldu. Böyük üstadımız Mühəmməd Sadaqlı deyir ki, aşklıq bir dəryadır, hər yetən dalmaya gərək, divani təhsilis yerinə gərək çalmaya gərək.
sənətinin özünə məxsus çətinlikləri var. Bu nədir? Hazırlaşsın Nicat Qurbanov. Yəni, aşıq belədir ki, özü ifa eləyir, özü oxuyur, özü özünü müşahidə eləyir. Burada enerji paylanır. Ona görə biraz bu çətinlikləri yəqin ki, siz nəzərə alacaqsınız. Həm də bunlar gərçilikdir, bəyən çatmayan istəyirlər var təbii ki. Alqışlarınızı əsgərməyəsiniz. Respublika müsabiqəsinin birincisi Nicat Qurbanov ən çətin bir havanı, Osmanlı divanı havasını sizlərə təqdim edirik. Anamın boynuma dolanan yolu, yuxumun laylası Gədəbəydədir. Həmşə bizdə dövlət tədbirlərində bizimlə bərabər çiğin-çiğinə işləyən bir yer yetməmiz. Atalar deyir, ustad oğlundan şəhid olmaz. Aşıq mübarizin oğlu ustadımız İspəndiyərin getirməsi. Deyir, balaca da mənim orada xidmətim var, bəhmanın sözü olmasın deyir, balaca da məndə var. Pərviz Cəfərov səhniyə dəvət edirik. Bayaq Əsmanın dilində gördünüz. İndi onun səsinin elə bir dövrüdür ki, bir balaca kesit dövrü başlayıb. Buyursun görək. Azadlıdır beytisi havasını veriyyədik.
Bildiğiniz gibi dünya musiqi aletleri içerisinde çok mürekkep musiqi aletleri var. Ama saz aletinin bir özelliği var, bir özüne mersus hususiyeti var. Çünkü hiçbir alette o yok. Nedir bu? Saz, Tanrı'nın Türkçe bəxşelediği çok gayri adi bir musiqi aletidir. Ve aşık birbaşa Allah'la temasla olan sənətkardır. Qurbani bunun bariz nümunəsidir. Tufarqanlı Abbas bəstəkarı, Aşıq Ələsgər, Aşıq Ali. Allah saz yeganə musiqi alətidir ki, saz musiqisində öz aşiqinə mütəvirir. Məhz bu yuxuda su vasitəsilə, yaxud da üzüyün içərisindən baxmaqla göstərilir. Nədir bu? Nə üçün su? Çünki su paklıq rəmzidir. Su həyatdır. Bəs üzük nədir? Üzük kainatdır, dünyadır, cahandır. Yəni, hər şey Tanrının əlində olmağına bir işarədir. Bu nöqtəyi nəzərdən bizim bugün sazımızın dünya səviyyəsindən çıxmasında sizlərin də məlum olduğu kimi dövlətimizin, dövlətçiliyimizin böyük xidmətləri olmuşdur. Yəni, zaman-zaman sazımız öz ruhunda dinlənməmişdir. Mən bunu nə üçün deyirəm? Çünki bura gələn tamaşaçılar bəlkə də biraz şov xarakterli nömrələr gözləyirdi. Lakin sazın tamam ciddi, özünün öz yolu var, öz musiqisi var. Biz bu qaydalarla gedəcəyik. Bugün belə başladıq, sabah da bu yol gedəcəyik. İndi isə səhnəyə dəvət olunur. Kim? Prezident təqaüdçüsü Xatirə Gülməmmədova. O sizlərə yanıq yarmaq üçün qədər gəlmiş.
Çala yaşıl, çal sazını ruhuma tezelik getir. Babamın hoş avazını bir şirin söze büyük getir. Əsli kərəm yana yana, qurban oldu bir dövrana, əsli yoxsa bu meydana yanıq kərəmi tərk getir. Sərbər, nalən hikmin olmaz, nadanlar hikməti qanmaz. Kimi ağlatmasa bu saz, onda Allaha şərk getir. İndi isə səhnəyə, müəlliminlə taban tabana müsabiqələrin qalibi olan, 3 dəfə Azərbaycan Respublikasının Böyüklər və uşaqlar arasında keçirilən müsabiqəsinin qalibi olan İbrahim Cəfərov dəvət olunur. O sizlərə baş dübəyin havasını ifadə edəcək.